Salam Rayam Bakı Abşeron kanalının izləyici. Abşeron rayon Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 7 mərtəbəlidir, mənzil isə 6-cı mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 40 kvadrat metr, 2 otaqlı. Biz başlayırıq mənzilimizin qonaq otağından. Bu mənzilimizin qonaq otağı, studiya, mətbəxdir. Mənzilimizin görüntüsü Masazırın həyət evlərinə qarşısında bina yoxdur. Mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qaydasındadır. Kupça var. Kupça hal-hazırda əlimizdədir. İndi isə keçirik yataq otağına. Bu da yataq otağımızdır. Şəhərcidə məktəb, bağça fəaliyyət göstərir. Mənzillə bağçanın, məktəbin ara məsafəsi maksimum 150 metr olar. Bu da sanitar qovşağımızdır. Koridorumuz da gördüyünüz kimi genişdir. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.